Va qapşın va gəlirsən rahat açırsan. Uşaq nə biləsən ki, burada nə var. Əlin va toxundurub o yüksək gərginliyə. Onun onda belə hadisə törənib. Qubada 2 az yaşlını elektrik cərəyanı vurub. Hadisə rayonun Zərdabi qəsəbəsində qeydə alınıb. Hadisə şahidlərinin bildirdiyinə görə 2 az yaşlı elektrik qurğusunun ətrafında oynayırlarmış. Bu zaman onlar qurğuya yaxınlaşaraq onun qapısını bax beləcə açıb və içəridəki elektrik açarına toxunublar. Bu zaman onların hər ikisini də cərəyan vurur. Aldısa nəticəsində 13 yaşlı Polad Fərhad oğlu Fərhadov yüksək cərayanın təsirindən ölüb. Onun həm yaşıdı Uğur Xəyyəm oğlu Bayramov isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Quba Müalicə və Diaqnostika Mərkəzinə yerləşdirilib. Tibb müəssisəsindən verilən məlumata görə, hazırda onun vəziyyəti normaldır. Zərdabi qəsəbə sakinləri isə iddia edirlər ki, elektrik qurğusunun ətrafında lazımi təhlükəsizlik tədbirləri görülmədiyi üçün hadisə baş verib. Dünən burda cavan uşağı, 13 yaşlı uşağı Qo burda. Bu transformator açıq olmaq vəziyyəti ilə bunun heç bir əhatəsi, heç bir qoruyucusu yə əhatə olunmuyor. Olmadığına görə uşaq gəlib əlin vurub, tok vurub. Qorunmur da. Burda qoruyucusu olmalıdı, çətqəsi olmalıdı, qapısı olmalıdı, qıflı olmalıdı. Baxa bilərsiniz, heç biri yoxdur. Yəni ona görə də uşağın nə təqsiri var ki, uşaqdır bu, anlamır, gəlib əlin vurub Güclü bir gərginlik idi. Onunla belən kimi toq vurub onu. Hazırda Faqla bağlı Quba rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə təqsirli şəxs və ya şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir.